Ay Latif. Ay oğul, Allah atana rəhmət eləsin. Sənə qurban olum. Valla uşağa başım elə qarışdı. Gəlib sənə görüşə bilmədim abala. Latif. Qurban olma ay Latif. Valla mənim balam elə qələt eləməz ay oğul. Sən ki onu yaxşı tanıyırsan ay bala. Onun heç kimin malında gözü yoxdur. Bu əclaf milislər mənim balamın cibinə brilliant üzüyü atıblar, şərriyiblər ona yoxdur. Mən sənə inanıram ana. Bunların işi peşəsi ilə bizimkiləri şərrəməkdir də. Of! Sən mənə bir şey denən görüm. Ohanın evində oğurluq olanda sənin oğlun harada olub? Bu çox vacibdir ya. Bədbəxtçilikdən sənə qurban olmayı ol. Uşaq həmən vaxt onların məhləsinə keçirmiş. Bunu görən milislər, bax oradan istifadə elədilər, mənim balamı şərlədilər bala. Qadan alım, ay Latif, qurban olun sən, ay oğul. Qorxuram balamı döyüb, zorla bu işi boynuna qoyalar. Sən narahat olma, nə qədər ki mən buradayam, heç kəs onu əl qaldıra bilməz. Oy, sənə qurban olun, ay Latif. Mən Ohanın evinə təkrar ekspertizi göndərmişəm. Heç yerdə sənin oğlunun barmaq izləri yoxdur. Oy Allah, sənə min şükürlər olsun ya Rəbbim. Sənə qurban olum ay oğul. Ay oğul, sən nə yaxşı burada işləyirsən. Yoxsa bu əclaflar var ha, bu kafirdir. Bunlar bizim hamımızı şəriyib türməyə bastıradılar. Al. Heç nəyə toxunmayın, heç nəyə də əl vurmayın. Otaqda axtarış olunmalıdır. Sizə kim ixtiyar verib içəri soxulursunuz, hə? Kim ixtiyar verib? Bizə daxil olan məlumata əsasən otaqda axtarış olunmalıdır. Şəxsən Mayor Şəxmadisyanın əmri var. Xahiş olunur, prosesə mane olmayın. Nə olar? Buyur, axtar. Cənab mayor, heç nə aşkar edilmədi. Deməli, yaxşı axtarmamısan. Oldu. Siz orada nə axtarırsınız? Desəydik, sizə kömək eləyərdim. Sənə danışmağa icazə vermədi. Çıx çöldə gözlə. Çıx çöldə gözlə. Yaxşı. Sən də çıx. Oldu. Mayor Şəxmazasyan. Əlqulunun anasıyam. Yaxşı. Çox yaxşı. Ayləş. Yoldaş Naçanik, mən orada mənim nə işim var? Ayləş, ayləş. Yoldaş Naçanik, mənim orayla nə işim var? Yoldaş Naçanik. Ayləş. Ayləş. Gözlərindən görürəm, düz danışan adama oxşuyursan. Mənim də düz danışan adamlara hörmətim həddən artıqdır. Başa düşmədim yoldaşına çanik. Siz nəyi nəzərdə tutursunuz? Sənin oğlun həbs olundu, düz deyil. Yoldaşına çanik, valla mənim balamın heç bir günahı yoxdur. Bir dəqiqə, bir dəqiqə. Bunun məsələyə dəxli yoxdur. Mən başqa söz demək istəyirəm. Demək istəyirəm ki... Sən oğlunu həbsdən azad etmək üçün kiməsə şirinlik verərdin,
Duzdur? Yoldaşın açamayın. Vallahi benim balamın hiçbir günahı yoktu. Ama neyiniyim, mecburam da vermeliyim. Ay soğuk. Senin oğlunun işini düzer koşar, sen de şirinlik verersen. Size yoldaşın açamayın. Bana yok Latif Nasibova. Yoldaşın açamayın. Koy işleri düşsün, koşsun. Niye de vermirəm? Ay sığıl Vot. Vot. Burada yazılıb ki, Latif Nasibov senin oğlunun işini düzdü koştu. Sen de ona şirinlik verdi. Na, kol çek. Yoldaş naçanlik. Düzüb koşmuyu baxı. Ay arvad, tasavvur elə ki düzdü koştu da, ora bir kol çek və salam. Yoldaş naçanlik, elə şey olmuyu baxı, mənə tər kol çekim ona. Dak. Neçə vaxtı gəlib gedirsən bura? Nujelli şirinlik verməmişsən. Vallahi elə şey olmuyor. Yoldaş naçanlık. Mən imanımı yandıra bilmərəm. Bax nə desən and içərəm olmuyor belə şey. Nəcət sən istəmirsən oğlun həbsdən azad olunsun. Yoldaş naçanlık istəyirəm, niyə istəmirəm? Vut da bura bir qol çək. Bu dəqiqə əmr verim oğlunu da götür ged evə. Yox. Yoxsa səni də tutub damlayaram, ha? Yoldaşın açanı mənim nə günahım var axı? Görək ki, kötək yiyəndən sonra bilərsən günahın nədir. Qol çək! Qol çək, qol çək deyirəm sənə! Çəkməyəcəm yoldaş açanı! Qol çək, bura deyirəm sənə! Çəkməyəcəm yoldaş açanı! Qol çək, deyirəm sənə! Çəkmə! Qol çək! Çəkməyəcəm, çəkməyəcəm yoldaş açanı! Çəkməyəcəm! Sənə kim icazə verdi, içəri girdin? Çıxsana! Çıx çöldə gözlə! Qol çək. Qol çəkmir. Qol çək. Yoldaşına çanlı qol çək. Qol çək deyirəm. Çəkmirəm. Yoldaş şəx. Eşdim şirini şeyi çox xoş duyursunuz. Latif. Hə? Sən neynirsən? Sənə şirini gətirmişəm. Çək payoq. Latif. Sən neynirsən? Latif. Latif. Neynirsən? Sən? Ay bala. Ay bala. Ay bala. Oğlan. Ay bala. Açın kapını. Açın. Ay Latif. Hani yoldaş be? Masanın altında şirni yiyir. Ohan! Yoldaş bey, sordu ne yenirsin? Mani papağı. Ha? Mani papağı. Yaxşı. Senin başına bir oyun açım. Bakarsan, görersen. Ay bela, ay Latif, sen işin etər olacaq ay oğul. Day necə olur olsun, becimə də deyil. Ay Latif, hamısı mənim ucbatımdan oldu bala. Elədim ana, mən o əclafla başqa cür danışa bilməzdim. Onsuz onun əlindən yığmışdım. Amma sən sağ ol ki, onun yalanlarını allanmadın. Çox sağ ol. Sən sağ ol ay oğul. Ürəyimdən tikan çıxartdın. Hə? Allah həmd olsun. Oğlum da yadımdan çıxdı.